Goranboy rayonu hakimiyyətinin başçısı Məhərrəm Quliyevin növbəti səhər qəbulu Yenikənd kəndində keçirildi. Görüşdə hüquq-mühafizə orqanlarının rəhbərləri, icra hakimiyyətinin məsul vəzifəli işçiləri, idarə, müəssisə və xidmət təşkilatlarının rəhbərləri iştirak etdilər. Çıxış edən icra başçısı Məhərrəm Quliyev, Prezident Cənab İlham Əliyevin rayonumuza göstərdiyi diqqət və qayğıdan, eləcə də rayonumuzun sosial-iqtisadi inkişaf sahəsində görülən işlərdən, əhalinin sosial problemlərinin həll istiqamətində həyata keçirilən tədbirlərdən, həmçinin suvarma və məşğulluqla bağlı mövzu problemlərdən və bunun həll istiqamətində qarşıda duran vəzifələrdən danışdı. Sonra sakinlərin müraciətləri dinlənildi. Yenikənd sakinləri, biz sizlə qraf üzrə görüşə gəlmişik. Görüşün keçirilməsi Azərbaycanda Möhtərəm Cənab Prezident İlham Əliyevin tapşırığı ilə həyata keçirilir. Yerlərdə mərkəzi və yerli hakimiyyət orqanlarının vətəndaşlarla görüşü, insanların narahat edən məsələlərin öyrənilməsi və onların həlli ilə bağlı qanuna müvafiq tədbirlərin görülməsidir. Sizlərə bir xahişim var ki, bizim bu incə çay deyilən ərazi var. Barınba sahəsi. Bəli, bəli. Onun bəli tərəfi yeni kəndin ərazisidir, bizim böyük sahəmizdir. Xahiş dedi, imkan dairəsində o minanın təmizlənməsinə kömək edirsiniz. Yeni kənddə 15 ildən çoxdur ki, elektrik xətti çəkilir, tıq kabelləşmə gedir. Kəndin bir hissəsi kabelləşirdi, o bir hissəsi isə yox. Bir də xahiş edirəm ki, imkan dərəcəsində o yerdə qalan az bir hissəni kabelləşir. O problemlər bizdən, mən ikisini deyəcəm. Biri bizdə internet problemidir. İkinci, bu məsələn, indi də bizim kəndin yolları biraz ehtiyac var. Andrəsizmənin xahişim var. Bizə iş məlusunu çox az verirlər vaxtında. Bir saat, yarım saat elə olur, iki saat olur, ama... Mən su problemi deyəcəm, məsələn, internetin eləcə də problemlərimiz var, onlar yoldaşlar dedi. Yəni biz də onları təsdiq edirik. Bir neçə ildir bizim bu su kanalımız yoxdur. 4 ildir, 5 ildir kəndə su gəlmir. Çox əziyyət çəkirik. Yəni bizim problemimiz ondan ibarət ki, əkin sahəmiz var, suyumuz yoxdur. İçməyə suyumuz yoxdur. Həmişə iş istəmişəm. Mən 4 ev, üzr istəyirəm, 4 evladım var, ikisi xəstədir, yəni qan xəstəsidir. Onları yaşatmaq üçün, saxlamaq üçün bana iş lazımdır ki, işləyəm onları təmin. Kənd sakinlərini dinləyən icra başçısı mövcud problemlərin, o cümlədən məşğulluq, yol, su və digər müraciətlərin həlli ilə bağlı aidiyyət xidmət sahələrinin rəhbərlərinə müvafiq tapşırıq və tövsiyələrini bildirdi.